vaşımız bitdi. Lakin gözə görməyən düşmən COVID-19 pandemiyasının təhlükəsi davam edir. Aylardır koronavirusla bağlı müxtəlif çağırışlar edirik. Bugünkü çağırışımız da mühümdür. Həkimlərimiz yaralı əskərlərimizə lazımdır. Ona görə də maksimum diqqətli olub həkimləri bu mövzuda çox məşğul etməməliyik. Qonağım tibb elmləri doktoru, professor, Təbibin İdarə Heyəti yanında Elmi Komitənin sədri Akif Qurbanovdur. Akif doktor Hoş gəlmisiz. Təşəkkür edirəm. Eee yoluxma sayı artır, artıq 1500-ün üzərindədir. Və bu günlərdir ki bu cür davam eləyir. Yəni 1000-dən aşağı biz bu rəqəmi sala bilmirik. Nə ilə bağlıdır? Niyə artır? Yəni bala bir qədər bir müddət qabaq biz xəbərdarlıq etmişdik ki, ilin soyuq fəsilləri, payız-qış mövsümü bütün tənəffüs infeksiyalarının artması dövrüdür. COVID-də tənəffüs infeksiyasıdır və sözsüz ki, biz bunun artmasını gözləyirdik. E, Payız-qış mövsümü təkcə qrip-qripə bənzər xəstəliklər yox, o cümlədən sözsüz ki, COVID xəstəliyinin də aktivləşməsi gözləmək olardı. Bəli, bu hazırda belə bir proses baş verir bütün dünyada. Əgər izləyirsinizsə yoluxma saylarına nəzarət saldıqda görəcəksiniz, rekord hər gün rekord sayda yoluxmalar və xəstələnmələr olur. Bəli. Bəli, bu bizdən aslı olmayan bir səbəbdir. Amma sözsüz yoluxma saylarının artması, xəstələnmə saylarının artması bizdən asılı olan səbəblərdən də baş verir. Bu hansı səbəblərdir? E, yəni yaxşı qorunmuruq, qorunma tədbirlərinə yaxşı əməl etmirik, həkimlərin tövsiyələrinə yaxşı əməl etmirik. Ona görə də biz yoluxma təhlükəsi ilə üzləşirik, e, yəni yoluxub xəstələnirik. Bundan sonra isə digər şəxsləri də xəstələndiririk. Bax bu məsələləri diqqətə almaq lazımdır və artıq biz yoluxma tədbirləri haqqında kifayət qədər məlumatlıyıq, hamımız bilirik bu barədə. Biz də dəfələrlə bunu deyirik, hamı da artıq bilir. Amma çox təəssüf olsun ki, yenə də bəzən biz bunun necə deyirlər, yanından keçirik. Deyirik ki, biz yoluxmarıq, yaxşısa bir yoluxub xəstələndik, daha bizə heç nə olmaz. Və ya hətta indiyə qədər mən bu xəstəliyə yoluxmamışam, daha yoluxmaram. Bu fikirlər də olur bəzən. Amma bu fikirlərin əksəriyyəti yanlışdır. Birinci növbədə ona görə yanlışdır ki, ə, artıq bütün dünyada da səslanmaqdadır. Təkrar xəstələnmə halları var. Bunu. Aha. Ona görə də hər bir xəstəliyə əgər yoluxub sağalmış şəxs heç də arxayınlaşmamalıdır ki, mən artıq bu xəstəliyi keçirdim, heç mən qorunmuram da qorunma tədbirləri də lazım deyil. İkinci tərəfi onun belə bir yaxşı olmayan tərəfi var ki, o birinci dəfə xəstəliyi keçirmiş şəxslər İndi ikinci dəfə o xəstəliyi simptomsuz, əlamətsiz keçirə bilərlər. Bu da yoluxma saylarının artmasına səbəb ola bilər. Yəni o şəxslər infeksiya mənbəyi olarlar. Bu da belədir. İkinci bir tərəfdən mən e, indiyə qədər yoluxmadımsa, xəstələnmədimsə, deməli yenə daha bundan sonra xəstələnmərəm. Xeyr. O da düzgün bir məsələ deyil, o da düzgün bir e, mühakimə deyildir. Bu xəstəliyə hər bir şəxs yolxa bilər. Nə vaxt ki, orqanizm həssasdır, o xəstəliyi keçirməyib həmin xəstəliyi keçirəcəkdir və ya belə deyək ki, qorunmasa keçirəcəkdir. Əgər qorunma tədbirlərini düzgün əməl etsə, ola bilsin ki, çox xəstəliyi keçirməyəcəkdir. Akit doktor, bir məsələyə toxunmaq istəyirəm. Yəni bu gün bizim müzakirə etdiyimiz, yəni aylardır daha doğrusu müzakirə etdiyimiz bu mövzu bütün dünyada yəni acınacaqlı vəziyyətlər yaradır. Elə bir az əvvəl sizinlə söhbət edəndə də dediniz ki, Amerikada gündəlik yoluxma sayı 150 min. Yəni bir neçə gün bu davam edirsə, bu artıq 1 milyonun üzərində Həl. deməkdir. Həl. E, yəni Azərbaycanı düzdür, Amerika ilə müqayisə etmirəm. Amerika bir qitədir, orada əhali sayı da çoxdur, amma Azərbaycan əhali sayını da nəzərə alsaq, bizim üçün də gündəlik 1500-ün üzərində olan yoluxma rəqəmi çox rəqəmdir. Hə -hə. Və biz 1 e, ay, ay yarım öncə burada söhbət edirdik ki, biz savaş keçirərək Azərbaycan ordusunun əskərlərini qorumalıyıq. Virusun bir vaksini yoxdur. Bununla bağlı həkimlər, Ümumdünya Səhiyyə Təşkilatı, tibb bilim insanları, yəni müəyyən bir layihələr hazırlayır. Amma hələ ki vaksin yoxdur və yoluxmalar da artmaqda davam edir. Əskərlərimizi qoru qorumağa çalışdıq. İndi nə qədər çalışdıq, onu deyə bilmərəm, amma bugünkü gün biz həkimlərimizdən danışmalıyıq. Həkimlərimiz yetərincə var amma bugünkü gün bizim yaralı əskərlərimiz də var. Və əgər biz həkimlərimizi koronavirus xəstəliyi ilə virusu ilə, yəni məşğul etsək, onda bizim yaralı əskərlərimizə e, kömək edən az olacaq həkimlər. Mən istəyərdim ki, bu mövzuda çağırışlar edək insanlarımıza. E, Narax xan tamamilə doğru deyirsiniz. Yəni bizim Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi başladığı dövrdən dərhal biz biz də müraciət etdik hamiləyə ki, Yəni biz hamımız çalışmalıyıq ki, koronavirusla mübarizədə çalışmalıyıq ki, maksimum az yoluxaq, yəni yoluxma sayıları çox az olsun. E, xəstələnmələrin sayı az olsun. Çünki bizim e, e, səhiyyə sistemimiz orduya xidmət etməlidir həmin dövrdə və hazırda elə indinin özündə də, yəni orduya xidmət etməlidir. Daha koronavirusun fəsadlarının aradan qaldırılmasına yol. Sözsüz ki, İndinin özündə də e, biz e, müharibə təzə bitmişdir. İndinin özündə də yaralı əskərlərimiz var və ola bilər və ona görə də indinin özündə də bu hələ aktualdır. Bu, hələ o aktuallığını itirməyib. Bu nöqteyi nəzərdən ki, biz hamımız çalışmalıyıq ki, səhiyyə sisteminin yüklənməsinə e, də səbəb olmayaq. Yəni səhiyyə sistemini yükləməyək, belə deyək. Çünki Bilirsiz, əgər yenə də bir daha qeyd eləyək ki, yoluxma sayı çoxdursa, xəstələnmələrin sayı çoxdur. Xəstələnmə çoxdursa, ağır xəstələrin sayı çoxdur və ağır xəstələr də bir mənalı xəstəxanalara yerləşdirilməli və onların hər birinə tibbi işçiləri xidmət etməlidir. Əgər biz tibbi işçilərini daha çox koronaviruslu xəstələrlə maliyyə cəlb ediriksə, onda bizim o yaralı əsgərlərə də xidmət lazımdır. Hı. Beləliklə biz e, yəni bir neçə dəfə səsləndirdik bunu, bir də səsləndirək ki, yəni bizim Hal-hazırda o qorunma tədbirlərinə əməl etməyimiz, özümüzü qorumağımız, ətrafdakıları qorumağımız bir daha qeyd edək ki, bu ilə vətənpərvərlik hissinin bir hissəsidir. Öz üzərimizə həm hər birimiz öz üzərimizə düşən vəzifəni yerinə yetirməliyik. Bu müharibə dövründə elə müharibə dövründən sonrakı quruculuq dövrlərində də, yəni hər birimiz o məsuliyyəti hiss etməliyik. Mən bu gün nə edirəm deyən, nə edə bilərəm deyən, heç olmasa özünü və ətrafdakıları qorusun. Akidoktor, bir viroloqсуз siz Yəni mən istəyərdim ki, belə bir sual verim. E, hansı şərtlər altında biz yoluxma sayını aşağı sala bilərik? Hələ mən virusa qalib gələrək sualını vermirəm də, yəni. E, aydındır. Deməli, e, mən hesab edirəm ki, biz o qorunma e, bütün hamının bildiyi qorunma tədbirlərinə ciddi riayət etsək, amma hamımız ciddi riayət etsək, o qaydaları gözləsək, bir mənalı olaraq gözləsək, Amma bir də ha qeyd edim ki, hamımız o qaydaları gözləməliyik. Müəyyən bir qism əhalinin müəyyən bir qismi o qaydaları gözləyir, müəyyən qismi isə gözləmir. Onda biz ona heçcür nail ola bilmərik. E, deməli, o çox sadə qaydalardır. Onu hamı bilir, qorunma tədbirləri. Həmin qorunma tədbirlərinə riayət etmək, həm də düzgün riayət etmək Bir daha təkrarlayək bunu. Bu dəqiqə çox aktualdır çünki biz hamımız görürük, bunu nə cür insanlar bunu əməl eləyirlər. Maska var, amma harda da o maska? Maska tənəffüs yollarını örtmür. O deməkdir ki, bu istifadə etmək deyil, elə-belə nəyin xatırına gəzdirməkdir. Qapalı yerlərə girdik. Marketlər olsun, başqa bir yerlər olsun. Orda hökmən bir mənalı olaraq istifadə etmək lazımdır. Xüsusən yaxın təmaslar olacaqsa. Hətta yaxın təmaslar olduğu təqdirdə biz küçədə də maskadan istifadə etməliyik. Bunu hamı bil bilməlidir, bir dəfəlik. Özü də hamı bilməlidir ki, bu 3 günlük, 5 günlük müddətdə yox. Bu hələ uzun müddət istifadə olunmalıdır. Çünki biz hələ koronavirusa qalıb gəlməmişik, pandemiyaya qalıb gəlməmişik. Məsafənin saxlanması önəmli məsələdir. Mümkün qədər məsafə saxlamaq olar. Elə yer var ki, orada məsafə olmur. Məsələn, ictimai nəqliyyatda sıxlıq olur. Deyək ki, orada məsafə saxlamaq mümkündür, amma maska düzgün gəzdirlənirsə bu qoruyur. Bir də ki, indi həm də hələ COVID bir tərəfdən, həmişə biz payız-qış fəslində hə, qrip, qripə xəstəlik bənzər xəstəlikləri bəli. hiss edirik. Bəli, öz ətrafımızda daim bu xəstəlikləri hiss edirik. Elə maskadan istifadə etmək, o məsafənin gözlənməsi, nə bilim, əl gigiyenasına riayət edilməsi həm də bu xəstəliklərdən bizi qoruyur. Çox yaxşı da. Yəni biz elə bu respirator xəstəliklərdən qorunmaq üçün bu vasitələrdən istifadə edirik. Bu qaydalara bir mənalı əməl etsək, biz yoluxma saylarının, yəni belə deyək də, əhəmiyyətli dərəcədə azalmasını özümüz görə bilərik, özümüz ona şahid ola bilərik. Daha biz gözləmə, gözləməyək ki, hamı yoluxsun, xəstələnsin, onlarda immunitet əmələ gəlsin, sonra yoluxma sayları azalmağa başlasın. Bu çox uzun müddət bir vaxt götürər və bizim aramızda təlafat daha çox olar bu xəstəlikdə. Bir də Elə siz də toxundunuz, məsəl üçün virusla bağlı bir məsələyə ki, yəni ə, qaydalar mütləqdir. Biz əgər bir gün Məsəl üçün tanışanda insanlarımızdan eşidirəm də, bir gün bitəcək COVID-19, bir gün koronavirus bitəcək, olmayacaq. Biz bunu da əslində bilmirik. Yəni koronavirus bizimlə nə qədərdir, daha sonra hansı formada bizimlə qalacaq? Biz onu bilmirik. Amma deyilən qaydalar ən azından bütün viruslardan bizi qoruyur. Bir də Bəli. simptomsuz keçirmə. Bax istəyərdim buna toxunaq. Yəni əlamətsiz keçirmələr bu virusu. Bəli, koronavirus xəstəliyi, koronavirus infeksiyası, lap elə əvvəlki koronaviruslarda da simptomsuz, yəni əlamətsiz xəstəlik halları olurdu. Burada da var. COVID-19-da da əlamətsiz xəstəlik halları var. Əlbəttə, əlamətsiz xəstəlik halları bir tərəfdən xəstənin özü üçün yaxşıdır. Ki nəyə? O, e, belə deyək, əlamətsiz keçirir o xəstəliyi və bu xəstəlik bitir, qurtarır. Daşıyıcı olur da eyni zamanda. Bəli, e, deməli amma o bir tərəfi bu yaxşı tərəfi insanın özü üçün yaxşıdır. Hı. Amma başqa bir tərəfi çıxır ortalığa. O bilmir ki, xəstədir. Amma virus onun orqanizmində var. Beləliklə o infeksiya mənbəyinə çevrilir və infeksiya mənbəyinə çevrildiyini də bilmir. Həminlə təmaslara girir, ailədə də, işdə də vəs-saira. Onda nəticədə nə olur? Elə yoluxma saylarının artımında əsas rolu onlar oynamağa başladılar. Ona görə də biz deyirik ki, hamı qorunma tədbirlərini əməl etməlidir. Simptomlu bunu ola bəsincə bu ə e, sağlam deyil, hətta simptomsuz bir xəstəlik var onda. Bu da buna dəməl etmək lazımdır. Bəli, elə ola bilər ki, biz heç bilməyək bu xəstəliyi biz nə vaxt başladıq, nə vaxt qurtardıq, nə vaxt keçdi. Amma biz özümüz də bilmədən görün nə qədər adamı yoluxdura bilərik hə. təmasda olduğumuz adamlar. Ona görə də bax bu simptomsuz tamamilə doğrudur. Xəstəlikləri həm nəzərdə saxlamalıdır ki, sağlamam, məndə heç nə yoxdur, amma ola bilər ki, Hal-hazırda onun orqanizmində o virus var, amma əlamətsiz ötən bir xəstəlikdir. Yəni bax bu halları da hamı nəzərdə saxlasa, hamı yadında saxlasa, o qorunma tədbirlərinin nə qədər vacib olduğunu bir daha bilər. Məsələn biz e, heç birimiz bilmirik ki, e, deyə bilmərik ki, simptomsuz xəstəlik hal-hazırda bizdə var yoxsa yoxdur. Amma biz qorunma tədbirlərinə əməl etməklə ətrafdakıları qorumağa çalışırıq və yoluxma hallarının çoxalmasının qarşısını ala bilərik. Biz əgər bu gün e, toxunuruqsa bu mövzuya ki, həkimlərimiz, bizim yaralı əskərlərimizə daha çox lazımdır. Ona görə də vətəndaş məsuliyyəti tələb olunur hər kəsdən koronavirus mövzusunda. Mən istəyərdim ki, təkrar yoluxmalara da toxunaq. Çünki təkrar yoluxma da bəzən yüngül keçirilmir, yəni ev şəraitində keçirilmir. Burda da hansısa həkim sizinlə məşğul olmalıdır, hansısa bir müalicə protokolu həyata keçirilməlidir. Ümumiyyətlə təkrar yoluxmalardan danışaq. Çünki bu insanlar arasında bir belə e, zəif mövzu olaraq qalır, yəni təkrar yoluxma olmayacaq deyə. E, aydındır. Mən e, deyim ki, yenə də qaydıram bizim o tanıdığımız əvvəlki koronaviruslara. Orda da biz deyirdik həmişə koronavirus infeksiyasından sonra dayanıqlı immunitet yaranmır təkrar yoluxma halları mümkündür. Biz bunu deyirdik. Bu COVID-19-da da özünü doğrurdu. Yəni birbaşa da 2 ay, bu bir neçə ay bundan qabaq artıq Avropa ölkələrindən belə bir xəbər almağa başladık ki, təkrar yoluxma halları müşahidə edilir və bu xəbərlər, amma, ə, bu xəbərlər bu xəbərlər Elnar axam getdikcə daha da çoxalır. Nə üçün çoxalır? Çünki baxın, COVID-19 pandemiyası artıq neçə aydır davam eləyir. Deyək ki, 9 aydır davam eləyir. Belə bəli. deyək, 9-10 aydır davam eləyir. Bu dövrəyə qədər, son dövrlərə qədər biz onun təkrar xəstələnmənin olub-olmaması haqqında heç bir məlumatımız yox idi. Nə üçün? Çünki insanlar xəstələnirdi. Onların qanında, deyək ki, qoruyucu vasitələr, antitizimlər <coughs> dediyimiz qoruyucu vasitələr olurdu. Ona görə də biz hələ onu görmürdük, hiss etmirdik. Amma 5-6 ay keçdikdən sonra mm -hmm. onların ki, xəstələnib sağalmış şəxslərin ki, qan zərdavında, orqanizmində o antitizim dediyimiz maddələrin antivirusa qarşı qarışı yaranmış o maddələrin miqdarının azalması fonunda artıq təkrar xəstələnmə halları meydana çıxdı. Təkrar xəstələnmə halları haqqında bizim hal-hazırda, belə deyim, təkrar xəstələnmə olanda necə gedir bu xəstəlik? Hələ də kifayət qədər məlumatımız, belə deyək ki, sübut olunmuş məlumatlarımız yoxdur. Amma bu da ən yüngül, ən yüngül mm -hmm. xəstəlik halından ən ağır xəstəlik hallarına qədər ola bilər. Amma bu niyə üçün belə olur ki, bir təkrar xəstələnmiş şəxslərdə yüngül gedəcək, bir çoxunda daha ağır gedəcək. Bunu görək bir balaca müşahidə və tədqiqatların mövzusudur ki, bunu dəqiqləşdirmək lazımdır. Hansı hallarda daha yüngül gedəcək, hansı hallarda daha ağır gedişə malik olacaq bu xəstəlik və yenə də deyirəm, əsas məsələ budur ki, bizim xəstəlik keçirmiş insanlar keçirib onlarda təsdiq olunur və bu xəstəliyi deyir belə deyək ki sağalıb qurtarıb. Amma onlar heç də arxayın olmamağını anladılar ki mən bitdi bu xəstəlik, daha mənə yaxın gəlməz. Bu sərf bir fikirdir və biz yenidən yolxa bilərik və yenidən yolxmanın, yenidən xəstələnmənin proqnozlaşdırma hələ indinin özündə də mümkündür çünki kifayət qədər bu barədə bizim əlimizdə sübutlar, materiallar hələ də belə deyək kifayət qədər yoxdur. Hansı yaş faktoru risk qrupundadır bu dəfə? Biz həmişə yəni, deyirik. Yəni bu dəfə dediyim nədir? Bir ara azalmışdı. Yəni yoluxma sayı e, aşağı düşdü. Bəli, 65 yaşın üstünü biz e, deməli e, belə deyək risk qrupu adlandırılır. Yaşlı şəxslər, ancaq təkcə bu deyil. Xəstəliyin ağır keçirilməsi nöqteyi-nəzərindən risk qrupları var. Hı -hı. Bunlar yaşlı şəxslərdir. Xroniki xəstəlikləri olan şəxslərdir amma yoluxma riskinə məruz qalan şəxslər kimlərdir? Onlar çox sıx təmasda olan şəxslərdir. Həkimlərimiz yoluxma riskindədirlər, daha çox yoluxurlar. Müəllimlər və Təmas. gündəlik həyatımızda daha çox təması olan şəxslər yoluxma riskindədirlər onlar. Biz onu xəstələnmə riski ilə hesab etmirik. Amma daha doğrusu xəstələnmə riski belə deyim, xəstəliyin ağırlıq nöqteyi-nəzərindən risk qrupu hesab etmirik onları. Sadəcə yoluxma nöqteyi-nəzərindən risk qrupundadır. Bu günləri biz onun nəfərlə görüşdüyüksə daha çox riskimiz var yoluxmağa. Bu gün 3 nəfərlə görüşdüysə daha az riskimiz var yoluxmağa. İllərdir tanıyıram sizi Akif doktor. Ə, və belə deyək də bir ə, sizdən bir belə cavab almaq üçün bu sualı səsləndirirəm. Bəlkə də düzgün sual deyil. Nə vaxt bitəcək pandemiyə? Çox ə, Nərəxan çox maraqlı sualdır. Ə, bunun ə, proqnozlaşdırmaq əlbəttə heç də indi asan deyil, amma elmin cəhətdən proqnozlaşdırmaq olar. Hı -hı. O vaxt ki bizim e insanların təqribən 70 faizi, 3/2-si bu xəstəliyə qarşı immunitet yaradacaq orqanizmində. Onda bu virus bizim aramızdan gedəcək. İndi vəziyyət necədir? İndi vəziyyət hələ çox azdır. Yəni bütün dünyada da, yəni insanların e, az bir qismi yoluxub. Nədir ki, 7 milyardın içərisindən nə qədər adam yoluxub, xəstələnib ki. Amma bilirsiniz, bunun yolu var da. Bir qrup olacaq xəstəliyi keçirib sağalıb, onun orqanizmində immunitet var. Aha. O çatmayan qismi isə, dediyimiz o 70%-in çatmayan qismini isə biz vaksinlə eləyəcəyik onu. Hmm. Gələn ildən biz gözləyirik ki, vaksinlər gələcəkdir, vaksinlər artıq kütləvi istifadəyə başlayacaqdır. Yeri gəlmişkən artıq məlumat vermişik ki, Azərbaycan da dövlət səviyyəsində bu ən effektiv və təhlükəsiz vaksinlərin alınması üçün artıq çoxlu tədbirlər görüb. Yəni müəyyən bir qism insanlarda xəstəliyi keçirmə nəticəsində immunitet yaranacaq. O dediyimiz çatmayan qismində isə biz onu vaksinlə yaratmağa çalışacağıq. Və son nəticədə nə olacaq? Təqribən 70%-ə qədər insanın orqanizmində bu virusa qarşı immunitet olsa, bu virus bizim aramızdan çıxıb gedəcək. Çünki virus da belə deyək, canlıdır. O həssas orqanizm tapa bilməsə bizim aramızda yaşaya bilməz. Aydındır. Təşəkkür edirəm sizə gəldiyiniz üçün və qeyd etmək istəyirəm ki, biz COVID-19 pandemiyasından danışırdıq. Studiyada qonağım Tibb elmləri doktoru, professor, təbibin idarə heyəti yanında elmi komitənin sədri Akif Qurbanov idi və xüsusi ilə biz insanlarımıza səslandıq ki, vətəndaş məsuliyyəti bu dəfə ona görə tələb olunur ki, savaş bitdi, bəli, amma bizim həkimlərimiz yetərincə var, amma bu həkimlər bizim yaralı əskərlərlə məşğul olsa, mənca hamımızın vicdanı daha rahat olar. Təşəkkür edirəm, sağlam qalın, salamat qalın.